Kanalımıza daxil olan məlumata görə Mingəçevir stansiyasında yanğın baş verib. Hadisə yerinə təcili tibbi yardım maşınları və Fövqəladə Hallar Nazirliyinin yanğından xilas etmə qüvvələri cəlb olunub. Həmin görüntüləri təqdim edirik. Qardaş, işləyən qurum varsa, yeganə qurum o da polisdir. Başqa heç bir qurum işləmir. Buyurun. Bu da remont. Remont qurtarmayıb. Yanğın yenə də davam edir.